Baş mil muğan kollektoru muğan torpağında kent təsərrüfatının inkişaf edilməsində böyük əhəmiyyətə malikdir. Bu kollektor təkcə qurum sularının dənizə axıdılmasına deyil, həm də Kür çayının ekoloji tarazlığının qorunmasına xidmət edir. Kollektor 260 min hektar ərazinin qurum sularını Xəzər dənizinə axıdır. Canub bir kollektorunun dənizə tökülən hissəsində haradasa demək 100-cü piketdəyik. Burada həm kollektorun həm sağ, həm də sol tərəfiylə demək eskavatorlar, draqlan eskavatorlar işləyir. Bunların funksiyası o demək kollektorun içərisində mövcud olan qamışı, lilləməni demək daha çox axına mane olan demək çıxarları götürür və kollektoru saz hala salır. Ərazidə buldozerlar şor drenaj kanalının üstünü hamarlayır. Ekskavatorlar həmin ərazini lildən təmizləyir. Müəyyən müddət keçəndən, yəni həmin torpaq sahəsi quruduqdan sonra hamarlanır. Baş mil muğan kollektoru əsas mənbəyini Kürdəmir rayonunun Mollakənd kəndi yaxınlığında Mil Qarabağ kollektorundan götürür. Köməkçi kollektorlardan ikinci ən böyüyü isə 70 km yaxın uzunluğu olan Muğan Salyan Sutullacı kollektorudur. Hər iki kollektorun üzərində körpülər tikilir. Yeni, ikinci nasıl stansiyasının gələcəkdə istifadəyə verilməsi planlaşdırılır. Kollektorlarda təmizləmə işləri suyun həcmi aşağı olan vaxtlarda görülür və 2 ay ərzində başa çatacaq. Müəyyən ardıcıllıqla digər kollektorlarda da analoji işlər aparılacaq. Mən və başqa fermerlər adından demək istəyirəm ki, öz çox sağlamımızı bildiririk. 120 hektar sahədə pambıq, qarğudalı, arpa, buğda və yonca məhsulları əkmişdim. Bizim Şirvan zonasıdır. Demək bizim torpaqlar həmişə suda şor duzdan yuğulur. Yuğulma nəticəsində bizim bu şor drenajların lildən təmizlənməsi sızmanı artırır. Sızma artırma nəticəsində də torpaq şoran torpaqlar şirinləşir və məhsuldarlıq artır. Biz artıq hər il həm hektarları artırırıq, həm də hər hektardan məhsuldarlığı yüksəldirə bilirik. Uzunluğu 141 km olan Baş Mil Muğan kollektorunun funksiyası Kürəraz ovalığında əsasən Saatlı, Səbirabad, Salyan və Neftçala rayonlarının ərazisindən minerallaşmış qurunt suyunu öz axımı ilə Xəzər dənizinə axıtmaqdır. Kollektor 260 min hektar əraziyə xidmət edir. Digər rayonlardan, kollektorlardan gələn sular da qəbul etsək, 500 min hektar ərazinin çıxar sularını Xəzər dənizinə axıdır. Muğan zonasının minbüt torpağa çevrilməsində əsas rolu Baş Mil Muğan kollektoru oynayır. Hər il bu kollektor və onun köməkçi qolları vasitəsilə 1,5-1,6 milyard kubmetr minerallaşmış qurum suyu dənizə tökülür ki, bu da 1000 tonlarla duz deməkdir.